Salam əleykum qardaşlar. Bu Pavlonya ağacıdır. Bu Pavlonya ağacının şitilidir. Bu ağac nəyə yarayır? Bu böyüyür, 5 ilə olur bir kup taxtalıq ağac. Taxtası da bahalıdır. Taxtasının kubu 800 dollardır. Taxtasından müxtəlif şeylərdə istifadə eləyirlər. Çox tez inkişaf eləyən ağacdır. Bizim ölkənin iqliminə də uyğundur. Artıq kifayət qədər əkmək istəyənlər var. İstəyən olsa buyursun, müraciət eləsin. Əlaqə saxlasın. 050 879 52 44 WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərlər.